tendensiyanı, tendensiyanı eşittim televiziyadaki. Yani müxtəlif ölkələr nə qədər pullar xərcləyiblər bu müsabiqənin keçirilməsində. Təsəvvür edin ki, ən yüksək məbləğ Azərbaycanadır. Yəni bu nədən irəli gəlir? Bundan ondan irəli gəlir ki, biz həmişə olduğu kimi qonaqpərvərliyimizi göstərmək istəyirik. Öz mədəniyyətimizi yüksək səviyyədə göstərmək istəyirik. İrəliyə baxmaqdan və əgər biz yəni ki, çox qısa bir müddətdə müstəqillik əldə elədiksə, amma bu qısa müddətə baxmayaraq, baxın bizim Azərbaycanımıza, baxın Bakımıza. Necə gözəlləşir. Gündən günə inanın mənim qonaqlarım, dostlarım gəlirlər xaricdən. Hər dəfə gələndə ildən ilə dəyişir. O qədər dəyişir ki, tanımırlar. Mən özüm də bəzən bir ay, iki ay məsələn bir yerə, şəhərin bir məkanına getməsəm, növbəti dəfə gedəndə görürüm nəsə tamam başqa bir dəyişiklik var. Yəni bu gözəl bir tendensiyadır. Bu ondan irəli gəlir ki, biz yəni öz gələcəyimizi, öz necə deyirlər, o gələcəyimizi gözəl görmək istəyirik və bu gözəllik üçün çalışırıq. Və mən doğrudan da İsmail bəyə öz təşəkkürümü bildirirəm. Bütün televiziya, ictimai televiziyanın əməkdaşlarını təbrik edirəm və doğrudan da bu Eurovision, Eurovizya müsabiqəsi doğrudan da necə deyirlər, o sizin əlinizin işidir. Sağ olun Kəmalə xanım. Çox sağ olun. Ümumiyyətlə televiziya ilə bağlı çox rəylər söylənirdi. Madam ki söhbət bizdən düşdü, mən bu məqamı da mütləq istəyirəm qeyd edeyim ki, ictimai televiziya bax bu fəaliyyət göstərdiyi illər ərzində çoxsaylı beynəlxalq əlaqələr qurdu. Və bu ayrıca bir mövzudur. Bu beynəlxalq əlaqələrin hesabına bugün Azərbaycan həqiqətləri, bugün bizə məxsus olan o dəyərlər dünyanın bir çox ölkələrinə yetərli bir şəkildə yayımlanır proqramlarla. Biz bugün verilişlərimizi ayrıca Belarusiya yayımlayır. Bugün Azərbaycanın proqramlarını, bizim televiziyanın məhsulunu Malta yayımlayır, Macaristan yayımlayır, yəni Türkiyə yayımlayır. Elə o telekörpülərin özünün araya ərsəyə gəlməsi. Avropa Yayımları Birliyinin üzvüyük. Yəni baxın 7-ci ildir fəaliyyətdəyik. Bunun özünü də qeyd etməyi mən borc bilirəm özümə ki, böyük bir fəaliyyət. Bəli. Bu həqiqətən Euronews kimi bir kanalla biz Kəmalə xanım əməkdaşlıq həyata keçiriririk. Dünyanın aparıcı telekanalları ilə onlardan bura gəlirlər, treyninqlər keçirilir burada. Yəni bizim üçün, gənc kadrlar üçün əlbəttə ki bütün bunlar çox böyük bir fəxrlə qeyd etdiyimiz faktlardır və mən böyük bir şərəflə də hər zaman televiziyamızdan söz düşəndə bunu da öz ünvanıma deyirəm ki, mənim üçün də çox böyük bir şərəfdir ki, bu telekanalın ilk siması, ilk aparıcısı kimi efirə çıxmışam. Bax, bu özü də mənim üçün ən yadda qalan ilk salam mənim dilimdən səslənib 29 avqust 2005-ci ildə və əlbəttə ki, bu böyük bir şərəfdir. Biz davam edirik verilişimizə və bizim hal-hazırda daha bir telefon xəttində. Bilirsiniz, Rühəngiz xanım, nə qədər zəng eləyən var? Bax, bu dəqiqə əməkdaşlarımız söyləyir ki, bütün ziyalılar, bütün tanınmış insanlar biri-birinin ardından zəng eləyib efirə qoşulmaq istəyirlər. Hamınız sağ olun. Bir kəlmə söz deyəcəm, ondan sonra zəng eləməyəcəklər. Yox, elə eləməyin də, siz davam etdirərsiniz. Çünki, bax bu televiziya, televiziyanın bayramı, bütün ötən günlər, ötən illər, gələcək ümidlə baxdığım illərə filan, onlara sökənərək məndə belə bir fikir yarandı ki, bəlkə mən qayıdım, bəlkə də qaytardılar. Qaydım televiziyamıza da, nə olar ki, bir fikirləşin bu barədə də, bəlkə mənə də dəstək oldunuz və zənglər qutardı, gördünüz? Yox, indi bir... Maşallah, sizi televiziyalarda görürük, maşallah, bütün televiziyalarda görürük. Bəli, mən istədim. Bütün televiziyaların simasısınız, necə deyirlər, xoş qonağısınız, yəni hər dəfə sizi dəvət edir və biz minnətdarımızı bildiririk, çünki bizim belə karifeylərimizi unutmamaq lazımdır. Doğrudur, doğrudur. Bir zəng də var, onu da qəbul eləyək, daha sonra əzizlərimiz, incimeyin bizdən. Zəylər olmayacaq. Amma hamınız fikrimizdəsiniz, hamınız yaddaşımızdasınız. Əlbəttə. Çox sağ olun, minnətdarıq. Bizim xalq artistimiz, hörmətli bəstəkar Faiq Sücəddinov bizə zəng eləyib. Alqışla, sevgi ilə biz Faiq müəllimin səsini eşitmək istəyirik. Buyurun. Vaxtınız xeyir olsun, Faiq müəllim. Sabahınız xeyir. Mən hamınızı salamlayıram. Bir söz demək istəyirəm. Rəngiz müəllim, xanım bir söz dedi ki, mən istəyərdim televiziyaya qayıdım. Mən belə bilirəm ki, ictimai televiziyada işləmək bir fərəh. Onların istirahat evindən, Qubada, Dağlı kəndindən, o ictimai televiziyanın yanında bina tikilən övdən başlayaraq, onlar 5 il bu müddətdə, qısa bir müddətdə, mən birinci il olmuşam bu ictimai televiziyada, nə gün deyildi, nə fəridi Allah bilir. Bəli. İsmail müəllim, inanız mənə, sıfırdan, bax, belə bir şirkət yarattı, televiziya yarattı. Hər Eurovizyanın, bu boyda Eurovizyanın məsuliyyətini bir nazirlik götürə bilmir öz boyuna. Bu kişi götürüb öz boyuna.
o televiziyanın fəhləsindən başlayaraq, İsmail müəllimdən bitirərək, mən bütün onun işçilərinə, cansallığı uzun ömür. Mən dönəndə İsmail müəllimdən danışdım. İnanınız mənə, 12-15 dəqiqə işləmişlərim İsmail müəllim işləyir. Dediyim odur ki, mən də televiziyanın şınlarından çıxmışam, mən də bilirəm televiziyanın hədə 70-ci illərdən televiziyada işləyirəm. Mən sizi hamınızı qucaqlayıram, İctimai televiziyada doğrudan da fərəli bir idare edimi, televiziyada ne, ama çok fərəli bir yerdir ki, orada çok maraqlı ve çok məsuliyyətli insanlar işləyirlər. Mən sizi təbrik edirəm. Siz bilirsiniz ki, bu dünənləri biz bir qarara gəldik, Esra günləri qarara gəldik. Səbinə Babayeva qatılır 12-ci ildə bəli. Bu müsabiqəyə. Mən bir də sizə can sağlığı uzun çox sağ olun, Faiq Məlim. Sizinlə bahəm, minnətdarıq sizə və çox sağ olun. Biz, hörmətli tamaşaçılar, söhbətimizə yenə də ara veririk. Bugün Mənsum müəllimlə Gülyana xanım bizdən yəqin ki inciməzlər. Bir o qədər sizə yer verə bilmədi ifanıza. Çünki bu insanlar yani ildə bir dəfə belə televiziyadan bəli. Danışdığımız zamandır. Demirsən, mən də bax yeganə birinci dəfədir ki bunu çe illərdə televiziyaya gəlmişəm. Mən oxumadım. Heç oynamadım da. Əgər ki belə bir arzunuz varsa biz qoy reklama gedək. Reklamdan sonra Rüyəgiz xanım özünüz dediniz. Bax özünüz dedinizsə arxasında dayanmalısınız dediyiniz sözün. Mütləq nə isə bizim üçün oxumalısınız. Rayal burada, mikrofon burada. Qorxursunuz, sonra zənglər başlanar təzədən. Yox, yox. Zəngsiz eləyəcək. Madam ki, mən yenə də deyirəm, Rühəngiz xanım özü dedi bunu.